Təbii ki, ümumiyyətlə sən xadis heç bir xanıma. Getdim qapından keçirdərəm. Tamam, tamam. Haqlısan. Xanımlar həmişə haqlıdır. Danışacaq ən son adamsan, bunu bil. Tamam. Xoşuma gəldi. Böyle səviyyədən danışa biləcək ən son adamsan. Yox, sən səviyyən nə kimi qiymətləndir? Ben bir dənə bununla alaram həyatı, bu ağıllı. Başa düşdün. Öpürəm səni. Ağıllanıram yavaş yavaş. Bax, sənə qulaq asdıqca ağıllanıram. Yəndə ol, özün bilirsən kimlərə. Mən sənə bayaqdan mehriban-mehriban danışa-danışa. Valla düzlaşırıq. Sənin bir yerin əldən getməsin, Azər. Hansı yerimdə o? Hansı yerimdə sən də? Haran nəzərdə tutursan? Gedən yeri bir əldən çox buraxma. Yaxşı şeydir, mən yerim. Harada o, gedən yer harada o. Xanım sözü deyil, o haradır. Davay. Görürsünüz işsizlər asılır hamının. Görüyorsunuz. O başı için değil o mənə səviyyə söhbət eləmək. Onun təpəsinin ortası için değil. Çox özür istəyirəm.